Hal-hazırda deməli Cəlilabad rayonunun Mikayıllı kəndində bir böyük ailə faciəsidir bu. Bu bir ailə faciəsidir. Gələcəyin 3 əsgəri işığa həsrət qalıb. Cəlilabad rayonu Mikayıllı kənd sakini Kərimov Elnur Media TV Azmedia qrupuna müraciət edərək onun səsini aidiyyəti orqanlara çatdırmağımızı istəyir. Vətəndaş bildirir ki, Cəlilabad rayon Azərişıq İdarəsinə müraciət edib. Məlumatlıdırlar. Şikayətçini təqdim edirik. Qarşı tərəfi dinləməyə hazırıq. Zəhmət olmasa özünü təqdim edin. Mən Kərimov Elnur Mirsmanoğlu, Cəlilabad rayon Mikayıl kənd sakiniyəm. Qardaşım, mənim şotçuqum tələşatçı qoyublar. 150 manat borcu var. Bax, hal-hazırda mənim işığım yanmır. Görürsünüz, bax, qaranlığa uşaqlara dəftər, kitab oxuturuyor. İşıqla. Zəng eləmişəm 199 çağrı mərkəzinə də. Deyiblər ki, ərizə yazır. Mənim elə bir imkanım yoxdur. Mən dövlət sosial yardım vereyim mənə. Onu verir ki, yəni dolanasın. Mən də onu alıb işığa ödəyim hər ay. Yəni hər ay ödəyəm. Ondan əlavə zəng eləm dedim, gəldilər şotçuqu dəyişdilər. Sırbağı da çəkib atmışam. Birləşik tel bir-birinə şotçuq yazış. Həqiqətən də yazıyor ha. Yəni mən işlətməmişəm baş. Şotçuq havada yazış. Görürsünüz, mən bu gün deyəm, bu hansı ildir, hansı zamandır mən bu gün deyəm, uşaqlara bax, dəftər, telefon işləyən yazı oxuturuyorum mən. Elnur bəy, bax, belə sual verək də. Deməli, biz onsuz da bilirik ki, Cəlilabad rayonu Mikayıl kəndi heç bir avadanlıqla təmin olunmayıb. Bu işıq borcu deyirsə 150 manat, bu borc nədən yaranıb? Buna əsas nəyə gətirirlər ki, borc necə yarandı bəs? Deyirlər ki, mənə deyir, sən yandırıbsan. Mən də yandırmamışam. Mən elimdə 2 dənə ağlamçıq yanış. Cəmi 2 dənə ağlamçıq yanış. Bu sırbadan tel bir-birə şey, şotçuqu yazır, düz deyirlər yazmayın. Amma bunu mən durub ödəməli deyirəm ki, mənim elə bir imkanım yoxdur. Mən görürsünüz, 3 dənə əsgər böyüdürəm. Baxın, 3 dənə əsgər. Qaranlığa 3 dənə əsgər kitab oxuyur. Hansı zamandır bu? Xahiş eləyəm aidiyyəti qurumlardan, mənim işimə baxılsın, köməli eləsinlər. Mən boğuluyam, mən özümü öldürmək istəmişik. Qaranlığa dəftər kitab oxuyurlar, ay cəmaat. Deməli, vətəndaş deyir ki, Cəlilabad rayonu Mikayıl kəndində yaşayır. Bəli. Deməli, işığın, yəni şotçuq qoyublar. İşığa deyirlər ki, 150 manat borc var. 150 manat borc. Borca görə uşaqlar da dərs oxuyur. 3-dən 3-ü də məktəbə gedir. Yəni borca əsas gətirirlər. Deyirlər ki, borc tam ödənsin. Bu borc hardan yaranıb, necə yaranıb bilmirlər. Yəni bunun da səbəbləri çox səbəbli ola bilər. Ola bilər ki, bunun səbəbləri olsun 1960-da çəkilən dirəklərin istismar müddəti bitib, dirəklər yararsızdır. Şunurlar qırılar. Elnur bəy. Qardaş, şunur qırılı deyəcək, sırbalar birləşik. Heç də baxmıyor. Demişəm, gəl baxan da yoxdur. Azərişığa demişəm. Kənd səviyyədən demişəm. Demişəm, qardaş, mən qaranlığa qalmışam. 3 dənə əsgər qaranlığa kitab oxuyur. Bu hansı dövrdür bu? Ne eləyim mən? Durub hara gedim mən? Dəfələrcə mən bu şotçuqa barəsində ərizə vermişəm, məlumat vermişəm bütün yerlərə. Mənim bir dənə televizorum yanıb, xaldeyn içim yanıb. And ola Allaha. Yanıb ha. O da şotçuqun cıvatından yanıb. O dəyişilən şotçuqun. İndi bunu da təzə qoyublar bura. Bu da ki 150 manat borcu var. 2 gündür mən işıqsız qalmışam. Gərək 150 manat deyir ödəyəsən işığın yana. 150 manat mənim borcum var. Hardandır bu borc? İndi tapmışam, mən borc hardandır? Qardaşım, mən də kasıb oğlanam. Mən 3 dənə əsgər böyüdüyəm. Dövlət mənə sosial yardım verir ki, mən dolanım. Ay Azərişıq Səndər Cəmiyyəti. Mən də o sosial yardımı dövlət mənə verir, mən alıb verirəm bu işığa. Qardaş, bu gəlib baxın da, mən indi tapmışam bunu deyin. Görürsünüz, bu evdən qalxıb evə gedən şunurdur, bax. Şotçuqdan çıxıb evə gedən şunurdur, baxın buna. İndi göstərəcəm o şunuru, görün nə gündədir, bərbad vəziyyətdədir. Mənim televizorum ondan yanıb, xaldeyn ki bundan yanıb. İşığımız alıb verir, sönüb yanır, ondan imişəm, göstərəcəm sizə. Bax, baxın. Şotçuqdan qalxıb evə gedən toxudur, görürsünüz. Mənim televizorum buranın ucbatından yanıb, bax. Televizorum, ondan sonra xaldeyn içim. Belə şey olar, tok yayılır. Toku buradan gedir, tokusuz bir gidiş. Işıq yanında buradan birləşik, çim qatıyır buradan. Tok buradaydı. Elə deyirlər ki, Elnur şotçuqu çox yazır. Və yazacaq da başda dönüm. Belə şotçuq yazar da, görürsünüz.